Salam, hörmətli tamaşaçılar. Xoş gördük sizi. Sağlıq olsun verilişində. Həmişə olduğu kimi, öz vaxtımızda yenə efirinizdə biz, mən, Dr. Ramil Qocayev və eyni zamanda qonağımız Günel xanım Süleymanlıdır. Doktorumuz xoş gəlibdir. Mən birinci sizi təqdim elədim, sonra isə mövzunu demək istəyirəm. Həkimimiz həkim nevroloqdur. Nevroloji problemlər haqqında danışacaq, hərəkət problemləri haqqında danışacaq. Yəni, hərəkət pozuntuları haqqında danışacaq. Nədir bu məsələ? Nədən hərəkət pozulur? Niyə pozulur? Və insanlar bundan necə əziyyət çəkir? Buyurun. Hərəkət pozulmaları nevrologiyada bir çox xəstəliklərdə rast gəlinir. Buna səbəb doğuş travmaları ola bilər. Hansısa bir dərmanın qəbulu nəticəsində baş verir. Damar xəstəlikləri zamanı baş verir və s. Ekstrapiramid sistemi beynin müxtəlif səviyyələrində yerləşən strukturlardan ibarətdir. Və bu strukturlar bir-biri ilə sıx təmasda olurlar və məhz bunların bu sıx təması bizim ekstrapiramid sistemin fəaliyyətini əmələ gətirir. Ekstrapiramid sisteminin zədələnməsi bir-birinin əksi olan iki sindromdan ibarətdir. Bir sindrom əzələ tonusunun yüksək olması ilə və hərəkətin məhdudlaşması ilə özünü göstərir. O biri sindrom isə dediyim kimi onun əksi tonusun aşağı olması və qeyri-iradə hərəkətlərin çoxalması ilə özünü bürüdə bilir. Biri var tonus möhkəm olur, bərk olur. Bəli, və tonus nə qədər yüksək olsa, o qədər də bizim hərəkətlərimizə maneçilik törədir. Aydın məsələdir, rigidlik yaranır yəni. Bəli. Tonus, əgər tonus rigidlik çoxdursa, deməli, hərəkətlərdə də məhdudiyyət olacaqdır. Bu isə parkinsonizm sindromunun bir əlamətidir. Hansı zamanlarda tonuslar daha rigidlik artıq olur, rigidlik çox olur və insanlar bu zaman... Çox nevroloji xəstəliklərdə bu rigidlik çox olur, amma ki, bugün danışmaq istədiyim parkinson xəstəliyi olacaqdır. Parkinson xəstəliyi parkinsonizm sindromunun 70-80%-ini təşkil edir və əsasən 50-60 yaşlardan sonra özünü bürüzə verir. Amma buna baxmayaraq, 40 yaşından qədər də biz müşahidə elə bilir. Bu xəstəlik irsi keçir, səbəbdən olur, doktor? Burada irsi faktorlar da var. Parkinsonun yaranmasına bir çox səbəblər var. Burada damar mənşəli ola bilər. Burada deyirik, biz damar parkinsonizmdən söhbət gedir. Travmalardan sonra yarana bilər və əgər irsi faktor da burada öz rolunu oynuyor. Ən çox ətraflarda olur, yoxsa başqa orqanlarda ola bilər, başqa nahiyyələrdə ola bilərmi? Yəni, ən çox əllərdə görürük, deyək biz? Ümumi ətraflarda olur. Parkinson xəstəliyi başlayanda bir ətrafda başlayır, amma xəstəlik tədricən irəliyəndən sonra digər ətraflara da keçir. Artır çoxalır. Bəli, çoxalır. Buna ən çox mane olan səbəblər nə olur? Yəni, parkinsonu yaradan köməkçi xəstəliklər yəqin ki, var. Nə ola bilər? Niyə 50 yaşından sonra bu başlayır? Birbaşa insanları narahat edir. Çünki beyində degenerativ proseslər gedir və beyində degenerativ proseslər baş verdiyi zaman deyilən bir maddə var, qara cisim bizim beynimizdən. Qara cisim məhz ekstrapiramid sisteminə aiddir bu. Və bu qara cisimdə dopamin deyilən bir maddə var. Dopamin deyilən bir maddə var. Əskirlik zamanı yaranır bu proses. Yəni, degenerasiya dedikdə, yaşlanmanın bir əlamətidir ki, kimi? Bəli, yaşlanmanın bir əlamətidir parkinsonizm və 60-70 yaşlarından sonra çox insanlarda gəlir bu xəstəliyə və bu yaşlardan sonra bu norma sayılır bizdə. Çünki beynin istərsəməz degenerativ prosesləri gedir, hüceyrələrin məhvinə gəlib çıxardır bunlar hamısı. Amma ki, erkən parkinsonizm olur. Əgər biz 40 yaşından irəli varsa, əgər 40 yaşından tez olursa, bu erkən parkinsonizm. Belə cavan adamlardan söhbət. Cavan juvenil parkinsonizmlə gedir burada söhbət. Amma burada məhz irsi faktorun daha rolu böyükdür. Belə uzun müddət bu tremorların olması, parkinson əlamətlərinin olması, bəs bu əzərləri yormurmu? Rigidlik əzələləri çox yorur. Əsasən də rigidlik nəticəsində əzələrdə tonusun yüksəlir və bu tonus yüksək olan zaman əzələrdə ağrı gəlir. Ağrı olur, bəli. Yəni, orada bilirik də, ATF sintezi olunur, nümotosu və s. Ağrılar çoxalır. Bu ağrılara dözmürlər insanlar. Belə halda necə mübarizə aparırlar? O insanlarda parkinson əleyhinə dərmanlar qəbul eləməli. Yəni ki, əgər burada dopamin çatışmamazlığı müşahidə olursa, deməli, bu dərmanlarla biz dopamini bərpa eləməliyik. Bu dərmanın tərkiblərlə. Elə bir dərmanlar var yəni. Bəli, əlbəttə. Onlar müvəqqəti bir kömək edir, yoxsa necə?
müvəqqəti kömək, amma yenə qədər erkən müraciət etsələr, o qədər də bizim şansımız daha çox olacaq. Bəs bunun bir əməliyyatlarını da işlemişəm, Parkinson'un blokad edirlər, neyin? Əməliyyatlar var bu, Parkinson'un əməliyyatları var, amma ki burada gedir söhbət beynin dərin stimulyasiyasından, bura beynə elektrodu yerləşdirirlər, beynin dərin stimulyasiyasından gedir söhbət, amma ki biz bu əməliyyata biraz gec müraciət edirik, farmakoterapiya kömək eləməyəndə, sonuncu bir variant kimi gedir. Bu da hər xəstələrdə özünü yaxşı göstərmir, individualdır, hər xəstə üçün individualdır. Parkinson xəstəliyin əsas 4 əlaməti var, bu tremor, akineziya, rigidlik və postural dayanıqsızlıq. İndi mən sizlədim, bunlar haqqında ətraf açıqlayaq ki, bu nə? Çünki bəzi terminologiya var, tibbi terminologiya. Birinci söhbət gedir tremordan. Tremor bütün Parkinson xəstələrində baş verir və tremor deyərdim ki, xəstəliyin erkən əlaməti olur və başlayır birinci bir ətrafda başlayır, sonra isə tədricən keçir digər ətraflara, bədənə və başa qədər yayıla bilər bir tremor. Nevrologiyada tremor bir çox xəstəliklərdə rast gəlinir, amma ki, Parkinson tremorundan fərqi ondan ibarətdir ki, burada sakitlik tremoru müşahidə olunur. Xəstə dinç oturduğu halda tremor müşahidə olunur. Əsmə olur. Bəli, tremor, əsmə olur. Ritmik hərəkətlər deyək. Bəli. Və tədricən müalicə olunmasa, bu əsmənin ritmi daha da yüksək olur, artır, daha da artır. Bu insanların bu tremor zamanı, bir az qalmaq istərdim burada, bunun yaşamasına çox mani ola bilər. Yeməsinə, içməsinə, gəzməsinə və bu insanlarda bildiyim qədər böyük kompleks olur ətrafa qarşı, ictimaiyyətə qarşı. Belə halları nə məsələ görə bilərsiniz o insanlar, yəni nə dərəcədə bu insanları tremor yorub həyatdan müəyyən dərəcədə kənarda saxlaya bilər, yəni ictimaiyyətdən söhbət gedir. Əlbəttə ki, tremor olan insanlar, onlar bir az ətraf mühitdən təciz olurlar, çünki özləri öz problemlərini görürlər və bir az çəkinmə çəkinirlər və cəmiyyətə qatılmırlar. Amma ki, bunu etmək lazım deyilim. Əgər ilkin müraciət olunsa, bu tremorun qarşısını almaq olar. Yəni ki, müəyyən bir farmakoterapiya, dərmanların qəbulu bu tremorun başlanğıc dönəmdə qarşısını alır. Və insan öz həyatını davam etdirə bilər. Bəs bu, bəzi insanlar görürük ki, ilkin olaraq əllərinin sakit halda əsməsini görürük. Bunlar da o Parkinsonun başlanması. Bəli, Parkinson xəstəliyinin ilk əlamətlərindən biri tremor, sakitlik tremor, dinç vaxtda əl əsir. Digər əlaməti hansıdır Parkinson? Parkinson digər əlamətləri isə rigidlikdir. Rigidlik əzələ tonusunun yüksək olmasıdır. Və əzələ tonusunun yüksək olması xəstəlik nə qədər irəyləsə, o qədər də rigidlik daha çox və xəstəyə o qədər də narahatçılıq verəcəkdir. Rigidlik o qədər güclü olur ki, xəstə əlini aça bilmir, diz qataq vəziyyətdə qalır, dizini açmaq xəstə üçün çox çətindir. Sanki bloklaşır. Bəli, və xəstəni biz müayinə edən zamanı, qolunu açmaq istəyən zaman xəstədə biz görəcək çarxlı diş fenomeni var. Yəni ki, bizim açdığımız qolu əks təsir göstədir və qol yavaş-yavaş, bəli, antagonist əzələr dartırlar və narahatçılıq artır. Bu rigidlik xəstələrdə ağrıları gətirib çıxarda bilirlər və ilk öncə bu başqa bir oyna xəstəlikləri ilə diferensiasiya olunur, amma ki, məhz bu Parkinsondur, oyna xəstəliklərinə aid deyil. Belə zaman səhv olaraq travmatologa və yaxud digər revmatologa getə bilərlər, də? Bəli, bəli. Və məhz buna görə xəstədə müəyyən bir Parkinson xəstəsinə aid olan bir poz formalaşır, baş önə əyilir, tonus səviyyəsində qollar qatdaq vəziyyətdə olur, diz, ayaqlar diz səviyyəsində qatdaq vəziyyətdə olur, bəli. Yəni, əks olmur, sanki bükülmə anı baş verir. Və qollar gövdəyə doğru gətirmiş vəziyyətdə olurlar. Bayaq da öncə dediyim kimi, əgər xəstəliyin öncədə müraciət olunsa və müəyyən bir terapiya aparılsa, bu rigidliyin qarşısını almaq olar. Amma ki, xəstəlik tədricən qabağa getdikcə, xəstələr kimləsə asılı vəziyyətdə olurlar. Praktikamızda belə şeylər müşahidə olunur. Olubdur. Ağır o vəziyyətdə gələn insanlar. Ya, olubdur. Yəni ki, burada olubdur. Bir neçə dəfə praktikada müşahidə eləmişim. Ümumiyyətlə, bu Azərbaycanda Parkinson xəstələrinin sayı yetərincə qədər var. Son zamanlar artıbdır, doktor, bunların. Artıbdır.
artıbdır. Yəni sosial şərait və digər sosial şərait və Parkinson xəstəliyinin ən mənfi cəhətlərindən odur ki, bu xəstələr depressiya ilə əziyyət çəkirlər. Və bizim qarşımızda Parkinsonla əlavə depressiyanın da müalicəsi durur. Bununla biz mübarizə aparırıq da. Çünki nə qədər dərmanlar xeyir eləsə də və xəstədə depressiya olsa, bu xəstəliyin gedişatına çox çətinlik törədir. Çünki xəstədə birinci özünə inam olmalıdır və xəstə bu xəstəlikdə mübarizə aparmağı bacarmalıdır. Parkinson xəstəliyinin bir əlamətindən biri də postural dayanıqsızlıqdır. Postural dayanıqsızlıq bu nə deməkdir? Biz normal insanlar bədənimizin tarazlığını saxlamağı bacarırıq. Amma məhz bu xəstələrdə bu olmur. Tarazlığını saxlaya bilmirlər. Və əgər biz xəstənin müayinə zamanı, xəstənin arxasına keçsək və xəstəni yüngücə çiynindən itələsək, xəstə görəcəksiniz. İnsan heç bir hərəkət eləməyəcək. Sağlam insan hərəkət eləməyəcək. Çünki onun o öz tarazlığını saxlamağı bacarır. Amma Parkinson xəstəsi sanki qorxu olduğu üçün bir iki addım geri atacaqdır. Bunu biz xəstəni irəli itələsək də bunu müşahidə edəcəyik. Yanlara doğru itələsək də bunu biz müşahidə edəcəyik. Bununla yanaşı Parkinson xəstələrində hipokineziya, yəni hərəkətin fəaliyyətinin kəskin azalması müşahidə olunur. Bu, əsasən, hansısa bir hərəkətə başlayan zaman xəstədə müşahidə edirik bunun. Məsəl üçün, xəstə dinç halından ayağa qalxmaq istəyəndə hansısa bir hərəkəti başlamaq xəstə üçün çox çətindir. Ağır olur. Və öncədən xəstə sanki yerində tapdalayan kimi bir-iki addım yerində atır, tapdalayır yerində. Sonra isə hərəkətə başlayır. O da ki, yavaş-yavaş. Bununla yanaşı xəstənin üz cizgilərində mimikanın əksikliyini görürük. Xəstə reaksiya vermir. Yəni ki, biz anlaya bilmirik. Xəstə ağlayır, gülür. Yəni ki, heç bir emosional şəkil xəstənin üzündə ifadə olunmur. Bununla yanaşı, akineziya ilə, yəni hərəkətin, fəaliyyətin azalması ilə yanaşı, biz xəstələrdə müşahidə edə bilərik ki, paradoksal kineziya. Yəni, qəfildən o insan hansı ki, hərəkəti yerinə yetirə bilmir. Bir emosional gərginlik zamanı, bir sevinc olsun, bir sevinən zamanı, bir nəsə bir kədərlənən zaman qalxa bilmədiyi pləkənləri qəfildən tez qalxmağa başlayır. Yerində oturan insan hərəkət etməyə bilməyən oynamağa başlaya bilər. Yəni ki, buna paradoksal kineziyalar deyilir. Xəstədə tonus o qədər yüksək olur ki, biz xəstə başını yastığa qoyanda xəstə başla yastığın arasında müəyyən bir məsafə qalır, hava qalır. Yəni ki, boşluq qalır. Hava yastığı deyilər buna deyilər. Onunla əlaqəli çünki boyun əzəli, rigidlik o qədər güclüdür ki, xəstə başını rahat qoya bilir, yastığa rahat qoya bilir. Elə insanların yəqin ki, başının altına yastığı 2 dənə qoymaq lazımdır. Əlbəttə ki, yəni onun yanında köməkçiləri var, kömək edənləri var belə. Parkinson xəstəsinə qulluq edən insanlara nə məsləhət görərdiniz? Belə halda necə xidmətə aparmaq lazımdır bunları ki, əlavə bir problem çıxmasın, özlərinə zədə yetirməsinlər, belə insanlar pilləkəndən düşməyi var, bayaq dediyiniz kimi yıxılmağı var, qol qıçı sınmağı var və s. Öncədən bu xəstələrə diqqət yetirməlidirlər. Harasa bayra çıxanda, harasa bir küçəyə çıxanda onların yanlarında olmalıdır. Mütləq adam olmalıdır. Mütləq adam olmalıdır. Xəstəlik tədricən irəliyəndən sonra onlara baxmaq həqiqətən çox çətin olur. Çünki burada həm fiziki, həm də ki, mənəvi sferadan gedir söhbət. Onlarda bir xəstədə... Belə insanlarda bezmək olmaz, xüsusi qulluq lazımdır. Yəni, onlar xəstəxanada yatmalıdırlar mı? Parkinson xəstələrinə xəstəxanada yatmaq deməzdim, amma ki, reabilitasiya mütləq lazımdır. Nə cür reabilitasiya lazımdır? Reabilitasiya birinci növbədə gedir burada idman. Əsasən, əgər xəstəlik təzə başlayırsa... Yəqin bir mütəxəssis yanında. Bəli, əlbəttə. Əgər xəstəlik təzə başlayırsa və xəstəliyin irələməsinin qarşısını almaq üçün mütləq fizioterapevtik prosedurlar lazımdır. İdman mütləq lazımdır. Yəni ki, xəstə idmanı lazım olan kimi, bir ehtiyac kimi qəbul eləməlidir və həyatının bir hissəsi kimi, hissəsinə çevirməlidir. İdman hər gün 10-15 dəqiqə ərzində mütləq olmalıdır. İdman ev şərəltində elə bilər? Ev şərəltində olar, eləmək olar, bəli. Günlük xanım, sözünüzü kəsməli olacağım. Qısa reklam aramız var, ona baxıb qayıtmalıyıq.
Doktor, belə bir sual meydana çıxır. Ümumiyyətlə, bu Parkinson xəstələri ki var, bunların yəqin ki, qidalanmasında da xüsusi bir xidmət lazımdır, elə deyilmi? Yəni, orada necə özünü aparmalıdır, yanında köməkçisi və yaxud insan özü? Yəni, hissiyyat pozulması olur mu bu insanlarda, istidən, soyuqdan, özlərini necə hiss edirlər? Onlar, Parkinson xəstələri, onlar çox həssas olurlar və bu əlamətlərdən yanaşı xəstədə vegetativ problemlər də müşahidə olunur. Məsəl üçün, ağız suyunun ifrazının çoxalması və bu da bir əlamətdir, köməklik tələb edən bir əlamətdir. Mədə-bağırsaq funksiyasının pozulmasını müşahidə edirik və əgər bu mədə-bağırsaq funksiyasının pozulması müşahidə olunursa, burada xəstənin müəyyən bir qidalanması olmalıdır, pəhriz halında olmalıdır. Müəyyən qidalardan imtina etməlidir və yaxud müəyyən yeməkləri xüsusi miqdarlarda verilməlidir. Bəli, əgər məsəl üçün xəstə çinəmə, udma qabiliyyəti, əgər xəstə çinəmə qabiliyyəti yoxdursa, sulu yeməklər, püre halına gətirmiş yeməklər daha çox önəm verməlidir burada. Bayaq dedik ki, 40 yaşında insanlarda da rast gəlinir. Bu pis vərdişlər, həyat şəraiti, hansı pis vərdişlər Parkinson xəstəliyinin əmələ gəlməsində kömək edə bilər? İçkilərin birbaşa təsiri olmasa da dolayı ola bilər təsir. Nəyə görə? Çünki içkidir, alkoqaldir, sigaret çəkmədir, düzgün həyat tərzi yaşamamaq, arterial təzyiqin qeyri-stabil olması bu gətirir damar xəstəliklərinə gətirib çıxarda bilir. Damar xəstəliklərdə birbaşa damar parkinsonizmin bir müəyyən bir istiqamətdədir. Xareya haqqında danışmaq istəyirik biz. Nədir bu? Niyə əvvəl xareya idi, indi isə başqa bir sindrom deyilsiniz? Onu öz-öz açıqlama versəz, daha yaxşı olar. Xareya ekstrapiramid sisteminin bayaq biz danışdıq Parkinson xəstəliyi haqqında. Burada daha çox rigidlikdən gedirdi söhbət, tremordan gedirdi, hərəkətin məhdudlaşmasından gedirdi söhbət. O sindromun tamamilə əksi olan xareyalar olacaqdır, giperkinezlərdir. Burada adından da bəllidir ki, giperkinez, yəni hərəkətin daha da çox olması, əzələ tonusunun aşağı olmasıdır. Və hiperkinezlərin növü çoxdur. Bunlardan biri isə xareyadır. Xareya qeyri-iradi hərəkətlər deməkdir. Yəni, xəstə hansısa bir hərəkəti yerinə yetirməmişdən öncə artıq lazım olmayan hərəkətlər yerinə yetirir. Məsəl üçün... Söhbət fiziki hərəkətlər. Bəli, bəli, bəli. Əzələ tonusu o qədər aşağı səviyyədədir ki, xəstə o tonusu idarə edə bilmir. Xəstə, məsəl üçün, bir yerdən durub hansı yerə getmək istəyəndə burada daha çox əl-qol hərəkətləri başlayacaqdır. Yerişini düz yerə bilməyəcəkdir, səndirləmələr baş verəcəkdir. O insanlarda ancaq tonus pozuntusu olur deyə aşağı tonus olur. Bəli, bəli. Və belə insanlar hərəkət edə bilirmi heç olmasa? Yəni, ağır formaları bunların idarə edilmiş? Ağır formaları olanda idarə edə bilmir. Əgər biz danışdığımız kimi ekstrapiramid sisteminin müəyyən bir növələri var və o növələrdə bir çox biokimik proseslər baş verir. Əgər Parkinson xəstəliyində dopamin deyilən bir maddənin əksikliyi müşahidə olunurdusa, biz bərpa edirik burada. Dopamin preparatları ilə qarşılayırdıq. Burada isə bunun əksi olur. Qamma-aminoyağ turşusu deyilən bir maddə var. O isə tormuzlama funksiyasını yerinə yetirir. Və əgər onda çəşməmazı olanda o funksiya yerinə yetirə bilmirsə, qeyri-iradi hərəkətlər baş verə bilər. Bəs bunların özlərinin aparması, davranışları, köməyə ehtiyacları varmı? Onlar məhz daha çox ehtiyac görünür. Köməyə daha çox onların ehtiyacları var. Belə halda müalicə proqnozu necə olur, doktor? Hansı ilk əlamət olduqda, məsələ, xareyada həkimə getmək vacibdir? Xareyada... Əlamətlərdən biri, yəni, müalicəyə tez getmək tələb edən əlamət. Əgər xəstə özündə qeyri-iradi hərəkətlər görsə, məsəl üçün, qeyri-iradi hərəkətlə əl-qolun atmasını, boynun çevirməsini, sağa-sola çevirməsini görsə, onda müraciət etmək lazımdır. Amma bunu xəstəliyin ilk dönəmində nə xoşa gəlməz, nə burada nədir. Çünki xəstə ilk dönəmdə özünü idarə eləməyə bilir. Bu da xoşa gəlməz bir faktordur. Yəni ki, xəstəliyin gedişatını daha da gizlədir. Sadəcə özünü, əlamətlərini göstərməməyə çalışır. Bəli, bəli, özünü saxlamağı bacarır. Bu da biraz qıraqdakilər bunu fikir vermirlər.
Amma ki o müəyyən vaxta ki gizlədə bilmir. Qıraqdakilər bunu fikir verir, buna fikir verirlər və nəzarət edirlər. Bu da xəstəliyin bir az da dərinləşməsinə səbəb olur və müalicəni bir az çətinləşdirir. Bəs artıq bu gec dövrdə sonra geri bərpa yəqin ki, proses çətin olardı? Çox çətindir. Çox çətinə qədər erkən prosesə biz qoşulsaq, müdaxilənizi eləsək, o qədər hasanda olacaq bu prosesin qarşısını almaq üçün. Bu insanlarda rehabilitasiya yəqin ehtiyacı olan bir məsələlər var. Yəni, bayaq Parkinsona idman lazımdır. Burada necə? Bütün hərəki pozulmaları olan insanlarda xəstəliyin irəlləməsinin qarşısını almaq üçün mütləq rehabilitasiya lazımdır. Və onlar idmanı öz həyatlarının bir tərzinə, bir hissəsinə çevirməlidirlər. Mütləqin necə ki? Bu insanlarda, bax, indi hərəkət pozulmaları, doktor, o qədər çoxdur ki, yəni insanlar. Çoxdur, hər xəstəliyə görə. Məsələ, inanmıram ki, insanlar da rast gəlməyə, əlləri əsən insanlar, tremorlarda. Bəli. Yəni, bu, bayaq bir balaca Parkinsonda bu haqda danışdıq. Bu, əli əsən insanların hamısı mı Parkinsondur, yoxsa başqa? Yox, yox. Tremor, ümumiyyətlə, hərəkət pozulmalarına bir aid. Olan bir xəstəlik. Qrupa aiddir, bəli, və əsasən də hərəkətin artıqlığı ilə müşahidə olur, hiperkinezlər növünə aiddir. Amma bayaq söylədiyim kimi, Parkinson tremorunda sakitlik tremoru baş verir, amma burada isə tamamilə əksi, hansısa bir hərəkəti yerinə getirən zaman, diqqət cəlb edən zamanda baş verir bu tremor və əsasən də həyəcandan zaman, hansısa bir emosional gərginlik keçirən zaman bu tremor daha da yüksəklər. Ən çox hansı ətraflarda olur, hansı nahiyyələr? Əsasən əllərdə olur. Bayaq dediyim əsən insanlar, həyəcandan əsəbləşən insanlar məsələn. Olur, bəli, olur. Bu sonra qalıcı ola bilərmi? Müalicə olunmasa qalıcı ola bilər. Belə hallarda, belə desək, belə insanlara məsləhətimiz nə ola bilər ki, yəni ilk olaraq əvvəl yox idi əsməsi əllərində, indi son vaxtı yaranır. Belə kömək edici bir terapiya varmı? Bəli, burada ümumi gedir. Ümumi müalicə eləmək olar, kompleks müalicə ilə eləmək olar. Tremorlar başda da olur, doktor. Mən hiss eləmişim, görmüşüm insanları. Başda olan tremor əsasən Parkinson tremoruna aiddir. Parkinson tremoru söylədiyim kimi bir ətrafda başlayır və tədricən digər ətrafa keçir, sonra isə başa yayıla bilər. Başda keçir. Doktor, bu... Nəinki baş, çənənin də əsməsi. Çənənin də əsməsi var. Mən onda deyə, bu sual verəcəkdim. Burada da ekstrapiramid sistemi pozuntusuna aid olan... Bəli, bu problemlər bəs ekstrapiramid sisteminə aid olan problemlərdir, xəstəliklərdə. Bu sistemdə hansı nahiyyə daha çox zədələnir ki, bu hərəkət pozuntuları yaranır? Ekstrapiramid sisteminə qara cisim aiddir və məhz bu şəkildə gördüyümüz kimi qara cisimdə bir nahiyyədə dopamin var. Sağlam beyindir bu. O biri şəkildə isə, aşağıdakı şəkildə isə dopamin əksikliyi müşahidə olunur və məhz xəstəlik Parkinson xəstəliyində önəmində o durur. Parkinson dopamin əksikliyi. Dopamin əksikliyi durur. Əksiklik, belə desək ki, yaranma səbəblər degenerasiyadan sonra olur, düz deyilmə? Bəli. Ola bilərmi ki, məsələ, insanlar öz-özünü orqanizm bərpa etsin, dopamin əksikliyi itmiş olsun? Yəni, bərpa olsun. Yox, bərpa olmur. Yox, bərpa olunmur. Yəni, degenerasiya olursa dağılır demək. Bu degenerativ proses hüceyrələrin dağılır demək. Məhfinə gətirir, çıxardır bir səbəb. Doktor, bu ümumiyyətlə, nevroloji hərəkət pozunluqlarında insanlarda ən çox bir var obyektiv əlamətlər və subyektiv əlamətlər olur insanlarda. Yəni, özlərinin hissiyyat olaraq nə hiss edirlər, ümumiyyətlə, necə yaşayırlar, necə qəbul edirlər? Onların subyektivləri ilə obyektiv əlamətlərdən bərabər olurlar. Yəni ki, onlar hiss etdiklərini, qıraqdakilər də hiss edirlər. Yalnız hərəkət pozulmanında hiperkinezlərdən gedəndə söhbət ilk dönəmlərdə bunu xəstə özü idarə eləyə bilir və qıraqdakilər bunu görməyə bilərlər. Amma ki, xəstəlik üçün tədricən irəliyəndən sonra, yəni ki, bunu ətraflardan gizlətmək qeyri mümkündür. Mən sualımı nəyə gətirirəm? Növbəti bir mövzu istəyərdim ki, açıq və bu mövzu haqqında da bir az məlumat verəsiniz. Bu parezlər, yəni subyektiv hisslər məsələlərində aid. Çünki burada mən bildiyim qədər hərəkətdən çox hissiyyatın pozuntusu baş verir də. Və bu insanlarda hər hansı bir paralel olaraq subyektiv əlamətlər olurmu? Danışı pozunluğundan, yəqin ki, olur olar da danışı pozunluğu. Müəyyən bir əllərini hiss etməməkləri, yəni qıc olmalarmı deyə, çimilləşmə deyirlər el arasında. Müəyyən bir belə əlamətlər olurmu ümumiyyətlə? Hərəkət pozulmalarında əsasən biz rastlaşırıq
parezlərdən və parezlərlə və pligiyalardan. Parezlər pligiyalara baxanda nisbətən hasant variantı. Çünki parez olan yerdə hərəkətin məhdudiyyəti müşahidə olunur və azdan çoxdan o ətrafda, parez olan ətrafda hərəkət az da olsa var. Olur. Az da olsa var. Amma ki, pligiya olunmuş ətrafda tamamiyyət hərəkət məhduddur. Heç hərəkət yoxdur və əlbəttə ki, hissiyyət də burada, hissiyyətin pozulması müşahidə olunur. Bəli. Parezlər əgər bir ətrafda baş verə bilərlər, o monoparez adlandırır. Və amma ən çox rastlaşdığımız ya bədənin yarısında hemipariz, hemipligiya deyirəmiz. Bəli. Onlardan biz rastlaşırıq. Bu əsasən keçirmiş insultun qalıq əlamətləri kimi dəyərləndirir. Və bu nə ilə xoşa gəlməzdir? Çünki bu xəstənin gündəlik həyat tərzinə çox mənfi bir təsir verir və hərəkətin xəstənin yerişinə də maneçilik törədir. Xəstədə müəyyən bir... Çeyləşmə olur, parez desək bilir. Olur, bəli, parez, yəni ki, ətrafda hərəkət məhdudluğu bizi başa düşsünlər deyə. Pligi isə heç ətrafda hərəkət olmamağı. Bəli. Burada yəni əzələ gücü sıfır baldadır. Heç əzələ gücü demək olar ki, olmur xəstələrdə. Bəli. Parezli ətraflarda azdan çoxdan əzələ gücü var. Olur. Bəli. Belə halda o insanlarda gələcəkdə əzələlərin atrofiyası baş verir yəqin ki. Metropeligiyalarda, parezlərdə olur mu? Əgər ətraf işlənilmirsə, əgər, məsəl üçün, xəstə keçirdi insult. İnsult keçirən xəstədə bərpa olmalıdır. Yəni ki, itmiş funksiyasının bərpası gedir. Əgər vaxtında biz bu proseslə məşğul olmuruqsa və yaxud xəstə özündə inamsızlığı itirir və deyir, onsuz da xəstəyəm, onsuz da sağalmayacaq, belə bir şeylərlə xəstə yaşayırsa, bərpa olunmayacaq bu xəstə və tədricən get-gedə bunun vəziyyəti pisləşəcəkdir. Yəni ki, pisləşmə burada hərəkətin yox səviyyəsinə gətirib çıxarda biləcək. Amma əgər xəstədə özündə inam varsa, xəstə sağalmaq istəyirsə, bəli, əlbəttə ki, yəni ki, xəstələr sağalır. Burada müəyyən bir şəkildə rastlaşırıq. Xəstələrdə ya sağalma biz müşahidə edirik, xəstə heç sanki insult keçirməyən bir insan kimi olur burada, parez yaşamayan bir insan kimi olur və ikinci variantda özünü idarə eləmə gücünə malik olur burada xəstə yalnız. Yəni, doktor, bu ancaq insultda mı olur parezlər, hemipligiyalar? Yox, bunlar parezlər, hələ ki, pozulmalar bir çox xəstəliklərdə olur. İstər bu damar məşəli olsun, istər bu irsi xarakterli daşıyan olsun. Hansılardır, məsələn, ən çox yayılmış hansılar? İrsi xəstəliklərdir. Yəni, istər irsi, istər damar mənşəli. Hansı hallarda? Damar mənşəli əsasən keçirmiş insultlardan sonra olur. İşimik insult, hemoragik insult, onlardan sonra yaranan hərəkət pozulmaları. Sonra hərəkət pozulmaları yarana bilir, beyincin zədələməsinə bizim şəkildə... Travmalardır. Beyincin zədələməsinə, bəli, burada bir travmanın yolu var. Burada da bir beynin hər strukturuna aid zədələmə müəyyən bir hərəkət pozulmaları gətirib çıxarda bilir. Və bunun Bununla yaraşı, beynin hər strukturuna görə öz xəstəliyi var və irsi faktor da burada oynuyor. Beyincin zədələməsi ilə keçən irsi xəstəliklər, ekstrapiramid sistemin zədələməsi ilə keçən irsi xəstələr və s. Sonra uşaqlarda da bilirsiniz də cerebral iflicləri, orada da hərəkət pozulur. Orada proses nədir, necə baş verir? Hansı proses gedir ki, onlarda paraliç dediyimiz məsələlərdə, yəni cerebral paraliçlərdə? Uşaq cerebral iflic... Doğuş, uşaq serebral ifliklər doğuş travmaları nəticəsində yaranırlar və burada da hərəkət pozulmaları müşahidə oluruq. Amma ki, başqa xəstəliklərdən fərqi ondan ibarətdir ki, uşaq serebral ifliki progresləşmir. İrəli getmir, yəni ki, pisləşmir, yəni ki, necə olubdur, elə də gedir və burada yalnız biz xəstənin vəziyyəti stabil olaraq qalır, simptomatik müalicə gedir. Əgər əzələ tonusu yüksəkdirsə, əzələ tonusuna qarşı müalicə aparıq. Əgər davranışında bir pozğunluq görürsə, davranışına qarşı mübarizə aparıq və yaddaşsızlıq, zihnin
inkişafına doğru mübarizaya gedir. Bu da simptomatik müalicaya gedəcəkdir. Bəli. Hansı nahiyə zədələnir ki, bunlarda serebral baş beyində gedir bu proses. Yəni doğumun düzgün olmamasıdır, yoxsa ümumiyyətlə ana bətində olan embrion inkişafında o gedən problemdir? Hər cür ola bilər. Doğuş travmalarda ola bilər. Ananın keçirdiyi hansısa bir infeksion xəstəliklər, ana bətində uşaq olduğu zaman keçirdiyi infeksion xəstəliklər nəticəsində. O zaman da bəli, ananın düzgün həyat tərzi sürməməsi, alkoqol, siqaret, bunlar hamısı öz təsirini dölə göstərir. Günah xanım, qısa reklamamız var. Baxıb qayıdaq. Hörmətli tamaşaçılar, həqiqətən də bayaq dediyim kimi nevroloji məsələlərin hərəkət pozuntusuna aid olan hissəsi o qədər genişdir ki, və burada inanıram ki, çox bu dəqiqə suallar vermək istəyirsiniz doktorumuza ki, hərəkətlə bağlı məsələlər. Belə insanların, ümumiyyətlə hərəkət pozuntusu olan ümumi insanların əsəb sistemi, depressiyalar və digər əlamətləri ola bilirdi dediniz. Onlar hər zaman yanaşı gedirlər. Bu dəqiqə çox geniş yayılıb, nevrozlar və depressiyalar. Bu haqqında da bir məlumat verin, doktor. Yəqin ki, ehtiyacı var insanların bizim məlumatlara. Nədir depressiya? Ümumiyyətlə, insan özünü necə bilir ki, bu depressiyadadır? Hansı əlamətlər olur? Öncədən xəstənin əhval-ruhiyyəsi çox dəyişkən olur. Xəstə, məsəl üçün, indi gülür, danışır, 5 dəqiqədən sonra başlayır ağlamağa, səbəbsiz. Çox kövrək olur, çox həssas olur. Yəni ki, əvvəl soyuqqanlığı ilə qarşıladığı bir məsələləri indi onlara normal qarşıla bilmir. Çox sentimental olurlar, çox hissiyyətli, çox yüksək olur. Və əsas da xoşa gəlməyən bir şey bunlarda özünə qarşı inamsızlıq olur. Nə isə hansısa bir işə qatlamaq üçün çox böyük tərəddüd edirlər, düşünürlər, çox götür-qoy edirlər, hansı bir işə başlamamışdan öncə. Və bu hamısı stres nəticəsində, keçirdikləri gərginlik nəticəsində baş verir. Amma ki, bəzi xəstələrdə görürsünüz ki, sinir sistemi çox həssas olduğu üçün onlar depressiyaya çox tez məruz qalırlar. Digər xəstələr isə daha güclü olduqları üçün onlar bu depressiyanın qarşısını almağı bacarırlar. Bu prosesi özlərində sanki prosesin qarşısını alırlar. Bu da nə ilə pisdir? Bu gətirib maskalanmış depressiyaya gətirib çıxardır. İşlərinə salırlar sanki. İşlərinə salırlar sanki. Xəstə depressiyadadır. Xəstə öz şikayətlərini deyəndə ki, bax, sizin bu şikayətlər əsasında belə bir diaqnoz qoyulur. Xəstə inanmır, deyir, yox, mən güclü insanam, mən depressiya meyli deyiləm, mən kövrək deyiləm. Amma bu, haradasa xəstə depressiyadadır və maskalanmış depressiyadan burada gedir söhbət. Hərəkət pozunu olan insanlarda depressiya digər insanlarda fərqi varmı? Yoxsa eyni vəziyyət mi davam edir? Depressiya hərəkət pozulması olan insanlarda yanaşı gedir hər zaman. Çünki onlar o problemi görürlər, öz problemlərini dərk edirlər və haradasa düşünürlər ki, cəmiyyətdən bir az təciz olunmuş kimidirlər. Amma başqa depressiya isə bu psixoloji pozuntu olan zaman olan depressiya, bunlar bir-birinə fərqlidirlər. Yəni, depressiyalarda belə başa düşdüm ki, əhval-ruhiyyənin körlanması və yaxud güper əhval-ruhiyyənin qeyri-stabil olması, tez-tez dəyişməsi. Belə zaman ictimaiyyət nə eləməlidir o insanlara? Necə reaksiya olmalıdır? Necə o insanlar qorunmalıdır? Çünki insanlar insana qardaşdır. Müəyyən dərəcədə insanın dərdini də başa düşmək lazımdır. Və necə davranış qaydaları lazım ki, o insanlar təcrid olunmasın? İlk növbədə müraciət olunmalıdır, mütəxəssisə müraciət olunmalıdır. Depressiya zamanı, depressiyanın ilk əlamətlərini xəstə görməsə də onun qohumları hiss edirlər. Və əsasən də şikayətə gələndə xəstədən çox, onun qohumları çox şikayətlərini bildirir ki, baxın, xəstə belə oldu, belə oldu, belə dəyişkən oldu. Yəni ki, bunu ətrafdakilə daha yaxşı görürlər və məncə daha da tez, müraciət etsilər daha da yaxşı olar. Müraciət etsilər daha da. Doktor, ümumiyyətlə, bu, yenə də mən həmişə mövzumuza aid olan suallardan birini də vermək istəyirəm. Ataksiyalar haqqında. Ataksiyalar nədir? Və ataksiyaların müalicəsində hansı etaplar olmalıdır? Hansı nüanslara fikir verilməlidir? Ataksiya yerişim pozulmasıdır. Hərəkət pozulmaların növlərinə aiddir. Və burada ataksiyaların növləri çoxdur. Burada ataksiya ola bilər beyin cihin zədələməsi zamanı,
alın payının alın payının zədələnməsi zamanı ola bilər ataksiya, sensitiv ataksiya ola bilər, hissiyat ataksiyası. Bu nə ilədir? Bu xəstə bu ataksiyanı yalnız axşamlar özündə müşahidə edir. Məsəl üçün gündəlik həyat tərzini xəstə normal yaşayır, normaldır hər şey, amma qaranlıqda hərəkət edə bilmir xəstə. Öz bədənini sanki hiss eləmir. Onun bir növüdür. Yəni, birbaşa onlara qaranlıq mı təsir göstərir, yoxsa sadəcə onlar... Burada hissiyat pozulması gedir. Beyincikdən hissiyatın arasında olan yollarda zədələnmə baş verdiyi zaman, ona görə də onlar... Nə səbəb olur belə halda? Yəni, travmalar olur, yoxsa... Ola bilər, travmalar da ola bilər. Hansı bir keçirdiyi xəstəliklər nəticəsində, istər bu toksiki, istər bu infeksion proses nəticəsində yarana bilər. Meningit və s. Bəs belə insanların müalicəsində əsas nüans nə hansılardır? Və belə insanlar nə zaman həkimə müraciət etməlidir? Hansı hissiyatları özlərinə hiss etdikdə həkimə müraciət etməlidir və müalicə effekt verir mi? Birinci, xəstə səndələmələr daha çox xəstədə olur. Xəstə gözlərini yuman zaman yerimək çətin olur, deyir, sanki pambuq üstündə yeriyirəm, döşəməni hiss etmir xəstə. O şikayətlərdən ən çox daha çox müraciət edirik və burada da yuxlayan zaman hissiyyatın pozulmasını, dərin hissiyyatın pozulmasını biz müşahidə edirik. Bunun da səbəbi bir çox nevroloji xəstəliklər ola bilər və bayaq öncə dediyim kimi damar problemləri, hansısa bir irsi xəstəlik nəticəsində baş verir. Və bunun da səbəbi olmalıdır. Əgər biz hələ ki, pozulmalar ekstrapiramin sistemində biz deyə bilərik ki, bu müstəqil bir şəkildə bir xəstəlikdirsə, bunların ataksiyaların altında mütləq nəsə olur. Gizlənir, araşdırmalıdır, ataksiyalar araşdırmalıdırlar. Likvorun müayinəsi. Aparmalıdır, bəli. Ümumiyyətlə, doktor, bax, yəqin ki, bu çox geniş danışdıq. Nevroloji xəstəliklər içərisində müayinələr hansılardır? Yəni, bir nevrolog kimi pasiyent sizin qəbulunuza gələndə hərəkət pozuntusunu anidən siz görürsünüz və ona müəyyən bir diagnoz qoyursunuz da. Və bu diagnozlar həmişə üstə düşür, yəni hərəkətlərlə bağlı. İlk növbədə xəstə girəndə xəstəyə nevroloji müayinə olunmalıdır. Xəstənin refleksləri yoxlanmalıdır, xəstənin hissiyyəti yoxlanmalıdır. Bir neçə sual xəstəyə verilir və burada öncədən diaqnoz qoyulur. Pridvaritsini diaqnoz. Əvvəlcədən qoyulan, əvvəlcədən xəstəyə diaqnoz qoyulur və yalnız yardımcı bir metodlara kimi biz digər metodlara müraciət edə bilirik. Deməli, bu hərəkət pozuntularıdır. Bir də var ki, insanın özünün hissiyyat pozuntuları. Yəni, bunlar bir-birindən ayrı-ayrı məsələlərdir. Burada aydın məsələdir ki, adından göründüyü kimi özümüz fərqləndirə bilərik. Bəs hissiyyat pozuntuları dedikdə ən çox rast gəldiyimiz hansı problemlərdir? Hissiyyat pozulmaları olanda burada adından bəllidir ki, steziya, parasteziya ola bilər, anesteziya ola bilər, hipersteziya ola bilər. Yəni, xəstənin hissiyyəti çox olur, yüksək olur, xəstə hiss eləmir, xəstə hansısa bir toxunmanı, hansısa bir qıcığı, bir patoloji kimi qarşılayır və yaxud o qıcığı bədənin digər əks tərəfində hiss edir. Əgər, məsəl üçün, xəstənin biz sağ qoluna toxunuruqsa, xəstə onu sol qolu kimi hiss edir. Burada mərkəz yəqin ki, baş beynir. Hissiyyat yollarından və aparıcı hissiyyat yollarından gedir burada söhbət. Onlarda zədələnmə zamanı olur. Hissiyyat nöronların zədələnməsi zamanı baş verir. Nə zaman ola bilər bunlar? Hissiyyatın pozulması. Buna da səbəb ola bilər bir çox xəstəliklər, amma əsasən biz bunu rastlaşırıq periferik sinir sisteminin zədələnməsi zamanı. Hansısa bir travma zamanı bir oynağın, bir ətrafın dərin kəsici kəsilməsi zamanı bununla biz rastlaşdırırıq. Yəni, sinirin birbaşa kəsilməsi zamanı. Bəli, bəli. Bu rastlaşdırıq belə. Yəni, parasteziya zamanı, ümumiyyətlə, sinirin bərpa dövrü nə qədərdir ki, sinir bərpa olsun, sonra artıq hissiyyat bərpa olsun? Sinirin bərpa dövrü çox uzun keçir, bəli. Və bir sinirin bərpası üçün bizə haradasa bir 3 aydan 6 aya qədər hətta müəyyən qədər belə vaxt lazımdır. Və bu zaman vaxtı xəstənin biz nə qədər başa salsaq ki, bərpa olunacaqdır, bizə zaman lazımdır. Ona səbir çatmır. Xəstə səbir çatmır, çünki anlamı olur xəstəni, ağrı var. Ağrıya dözülməz ağrılar müşahidə olur xəstədə. Ağrılar parasteziyada niyə olur, doktor?
Səbəb nə olur? Yəni birbaşa əslində bu hiss eləməməlidir. Yəni keyləşməlidir. Anesteziya olub da ki. Yəni hiperesteziyalar başqa başa düşdü. Yəni bunlara aiddir ağrılar, bir də var fantom ağrılar deyirlər. Bu patoloji nəyə görə? Çünki bu patoloji hissiyatın bir növüdür. Bəli. Və bir müəyyən bir zamandan sonra bunlar hamısı psixogen ağrıya, psixogen hissiyatın itirməsinə gətirib çıxardılar. Hiperesteziyalardan söhbət gedir. Bəs indi anesteziyalar olurmu? Məsələ, yəqin ki, narkozdan söhbət getmir. Ümumiyyətlə, hipostezyalar misal ki, yəqin ki, olur. Bunda səbəb olur. Burada da elə sinirin zədələnməsi bir problem. Amma ki, səviyyəsindən asılıdır. Zədələnmənin səviyyəsindən asılı olaraq biz deyirik hiperesteziya, hipostezya. Bəs belə zaman müalicə ümumiyyətlə effektli olurmu? Biz sinir preparatları, ümumiyyətlə sinirin keçiciliyini artıran, neyronların işini düzəldən, sinapsa təsir edən dərmanlar var da. Müəyyən dərəcədə onların effektliyi olurmu ki, o insanlara əziyyət çəkməsin? Effektlik biz əldə edə bilərik, amma ki, bizə yenə də söylədiyim kimi uzun müddət lazım olacaqdır, uzun zaman lazım olacaqdır. Çünki sinirin bərpası çox az gedir, çox yavaş sürətlə gedir. Buna kömək edən dərman preparatları var mı, doktor? Ümumiyyətlə, hissiyatı bərp etmək üçün. Çünki nəyə görə deyirəm, mən öz praktikamdan gibi bilirəm, bayaq verilişdən qabaq da danışdıq sizlə, kəmərvari dəmrolardan sonra olan ağrılar, keyləşmələr və s. Yəqin ki, bu da qangliyalarda olan zədələnmələrdən söhbət edir, elə deyim? Burada kompleks müalicə gedir, yəni ki, bir dərmanla bu müalicə olunmayacaq bir prosesdir. Buna müəyyən bir ümumi kompleks terapiya lazım olacaqdır. Bir zamana da bağlı. Əlbəttə ki. İndi bir var ətraf orqanların hissiyatının pozuntusu, parestezya. Bir də var ki, qida funksiyasında və yaxud qida yollarında dilin keyləşməsi və s. Bu məsələlər haqqında deyə bilərik. Bunlar hamısı sinirin zədələnməsi zamanı baş verir və hansı xəstəliyə, siz dediniz ki, dilinin keyləşməsi filan, bu əsasən başa aid sinirlərdə bu proses baş verəndə biz bununla rastlaşırıq. Qan devranın pozulması zamanı biz bununla rastlaşırıq və hətta ki, üzdə olan keymələr, hipostezyalar insultun ilk əlamətlərindən biri də ola bilər, hansın ki, xəstə hiss etməyə də bilər. Amma bu bir siqnal kimidir, xəbər verəcək. Doktor, ümumiyyətlə, bu belə deyək, nevroloji problemləri olan pasiyentlərimizə, tamaşaçılarımıza son olaraq məsləhətiniz nə ola bilər? Məsləhətim onandır ki, özlərinə yaxşı baxsınlar və zamanında müraciət eləsinlər. Çünki nə qədər tez müraciət etsələr də o qədər də bizim üçün çox rahat və asanda olacaq müalicələrini eləmək. Eləmək. Bəli. Eşitiz də tamaşaçılarım. Mənim sizə bir tövsiyəm var, ümumiyyətlə. Bu nevroloji məsələlər olsun, istər digər orqanlarda zədələnmələr olsun, istər hər hansı bir gedişmiş problemlər olsun, travmalar olsun, Allah eləməmiş, anında həkimə, anında nevroloqa müraciət etmək lazımdır. Xatırladım ki, bugün bizim həkimimiz, sizə məsləhət verən doktorumuz, Gözəl xanımımız, doktor Günel xanım, deməli, Süleymanlıdır, həkim nevroloqdur. Xoş gəldiniz yenə, doktorum, sizi verilişimizdə görmək çox şad oldu bizim üçün. Çox sağ olun, gəlişiniz üçün təşəkkür edirik. Belə geniş izahat üçün, belə gözəl məsləhətlər üçün. Hörmətli tamaşaçılar, mənim isə son olaraq sizə deyəcəyim bir söz var. Çalışın, həkimə bayaq dediyimiz kimi vaxtında gedin və heç vaxt belə desək ki, xəstəliyinizi gecikdirməyin. Mən sizə sadəcə olaraq onu deyə bilərəm ki, istər hərəkət funksiyanızız, istər hissiyyat pozulmasında mütləq ilk olaraq əlamətləri kiməsə deməkdən utanmayın, çəkinməyin. Bu, vacib şərtdir. Sağ olun, sağlıqla qalın.